Qadın müharibə üçün bəhanə cinayət üçün isə səbəbdir. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Ata oğlunu balta ilə qətlə yetirdi. Vurub da atasını öldürüb balta ilə. Ondan ayrılmaq istəyən qadını öldürməkdə təqsirləndirilən Sərxan Məmmədovun istintaqı. Hədə qorxu gəlmək istədim. Ondakı təqdir edici sözlər dedi. Xaşxaş 2021 əməliyyatı. Xəbər gəldik, bəs anamı saxlayıblar. Qubada dəhşətli hadisə baş verib. 25 yaşlı oğul balta ilə 51 yaşlı atasına zərbələr endirib. Çoxsaylı xəsarətlər alan ata hadisə yerində ölüb. Dəhşətli hadisə Quba rayonu Sofukənd kəndində baş verib. Kənd sakini Sadiq Ramazanovun qəsdən öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Dərhal hadisə yerinə müstəntiq yollanıb. İlkin araşdırmalarla hadisənin zərər çəkənin oğlu Rəvan Ramazanov tərəfindən törədildiyi məlum olub. Quba rayon prokurorluğundan verilən məlumata görə oğul yaşadığı evin həyətində şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı balta ilə atası Sadiq Ramazanovun sinə və baş nahiyəsinə xəsarət yetirərək onu qəsdən öldürüb. Vurub da atasını öldürüb balta ilə. Vallahi deyirlər burada başına vurub, bir-iki balta, bir də ürəyinə. Belə işdir. Faktla bağlı Quba rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət başlanılıb. Rəvan Ramazanov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə istintaq davam edir. Bir nömrəli uşaq somatik sanatoriyasının vəzifəli şəxslərinin əmək haqqı kartları ilə bağlı maxinasiyaları ifşa edilib. Bu barədə məlumatı Baş Prokurorluq yayıb. Baş həkim Dilay İslamova və həmin müəssisənin baş mühasibi Burhan Cəfərovun sanatoriyada işçi kimi rəsmiləşdirilən, lakin faktiki olaraq işə gəlməyən ayrı-ayrı tibb işçilərinə əmək haqqı kartlarını özlərində saxlamaqla həmin kart hesablarında olan ümumilikdə 32.700 manat məbləğində pul vəsaitlərini nağdlaşdıraraq mənimsəmələrinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Baş Prokurorluğunda Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin mənimsəmə və vəzifə səlahiyyətlərindən sui istifadə maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam edir. Daha bir əmək haqqı kartları ilə bağlı maxinasiya ifşa edilib. 23 saylı Şəhər Xəstəxanasının baş həkiminin iqtisadi məsələlər üzrə müavini Ziniyyət İsmailovanın 13 aprel 2021-ci il tarixi dək xəstəxananın baş həkimi vəzifəsində işləmiş Rəsul Baxşəliyevlə 314.400 manat, bundan sonra həmin vəzifəyə təyin edilən Ceyhun Yusufovla birlikdə 13.800 manat məbləğində pul vəsaitini ələ keçirib. Cinayət planı xəstəxananda ayrı-ayrı vəzifələrdə işləmiş tibb işçilərinin əmək haqqı kartlarını özündə saxlayıb ora köçən pulları mənimsəməklə həyata keçirilib. İstintaq zamanı vurulmuş maddi ziyanın 112.000 manat hissəsinin dövlət büdcəsinə ödənilməsi təmin edilib. Araşdırmalar davam edir. Sumqayıt şəhərində narkotik maddələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən dəstə üzvləri saxlanılıb. Dəstəyə ana ilə qızı rəhbərlik edib. Dəstə rəhbərləri öz çirkin əməllərinə ailənin digər üzvü, qız nəvəni də cəlb ediblər. Saxlanılan şəxslər arasında dəstənin satış menceri də var. Polisə Sumqayıt şəhər ərazisində Qəmər və Sədad adlı şəxslərin narkotik vasitələrin satışı ilə məşğul olduğu barədə əməliyyat məlumatları daxil olub. Həyata keçirilən təxirə salınmaz əməliyyatla onların əvvəllər dəfələrlə narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olduqlarına görə məhkum edilmiş Sumqayıt şəhər sakinləri Qəmər Cəfərova və qızı Sədad Cəfərova olduqları müəyyən edilib. Polislər tərəfindən saxlanılan zaman Qəmər Cəfərovanın üzərindən 11 qram satmaq üçün nəzərdə tutulan heroin və psixotrop maddə metamfetamin aşkar olunaraq götürülüb. O ifadəsində narkotik vasitələrin bir hissəsini isə qızı Sədad Cəfərovanın evində olduğunu bildirib. Evində külli miqdarda narkotik maddə olan Sədad Cəfərova anasının həbsini eşidəndə o məsuliyyətdən yayınmaq üçün 18 yaşlı qızını öz çirkin əməllərinə alət edib. Xəbər gəldik, bəs anamı saxlayıblar. Mən də evdə nə var idi, püküb verdim qızıma ki, aparsın. Sonra polis əməkdaşları gəlib qapımı döydülər, mən də qapını açdım. Açdı mənə sumkamın, kaşlokumun içində bir kimi özümün istifadə eləmək üçün narkotik vasitə götürdülər, mənə gətirdilər. Sumkanın içində vitamin idi, geraini idi, qara idi, bir də ki, dərmanıdır, metadon dərmanı.
Sədət Cəfərovanın qızı binanın çıxış qapısında polislər tərəfindən saxlanılıb. Onun əlindəki bağlamaya baxış zamanı anasının gizlətmək üçün ona verdiyi ümumi çəkisi 1 kilogramdan artıq narkotik vasitə, o cümlədən 817 gram heroin, 703 gram metamfetamin, 60 gram marixuana, 90 gram tiryək və 141 ədəd satışı qadağan olunan metadon həbləri aşkar olunaraq götürülüb. Ailə üzvlərinin evlərindən və üzərlərindən aşkar olunan narkotik vasitələr hazır bükümlər şəklində olub. Bu isə onu deməyə əsas verir ki, Qəmər Cəfərova və qızı Sədat saxlanılan günə qədər narkotik vasitələrin satışı ilə məşğul olublar. Bundan başqa, Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən Qəmər və Sədat Cəfərovlara məxsus narkotik vasitələrin şəhər ərazisinin müxtəlif yerlərində satışını həyata keçirən əvvəllər məhkum olunmuş Orxan Sultanov da tutulub. Onun üzərindən ümumilikdə 30 qrama yaxın heroin aşkar olunaraq götürülüb. İlkin dindirmə zamanı o narkotik vasitələri Sədat Cəfərovadan satmaq məqsədi ilə aldığını bildirib. Faktlarla bağlı cinayət işi başlanılıb. Araşdırmalar davam edir. Polis əməkdaşları eyni vaxtda bir neçə rayonda Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış tədbirləri həyata keçiriblər. Əməliyyat zamanı Cəlilabadda narkoplantasiya aşkarlanıb. Narko təsərrüfatın sahibi saxlanılıb. Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış tədbirləri Cəlilabad rayonunun Şıxlar kəndində həyata keçirilib. Əməliyyat zamanı kənd sakini əvvəllər məhkum olunmuş Səfa Qaraşov saxlanılıb. Səbəb isə onun həyətində saldığı narkoplantasiya olub. Xüsusi olaraq hasara aldığı ərazidə kultivasiya yolu ilə becərdiyi 436 ədəd narkotik tərkibli çətənə bitkisi aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır. Cəlilabadla yanaşı Xaşxaş 2021 əməliyyatı Zəngilan və Qubada da keçirilib. Tədbir zamanı Zəngilan rayonunun Ağalı kəndi ərazisində yabanı halda bitən çəkisi 300 kilogram olan 1050 ədəd çətənə kolu kökündən çıxarılaraq məhv edilib. Quba rayonunda keçirilən əməliyyat zamanı isə rayonun Uzunmeşə kəndi ərazisində çətənə kolları aşkarlanıb. Yabanı halda bitmiş çəkisi 3,2 ton olan 5400 ədəd çətənə kolu aşkar edilib. Aşkar edilmiş narkotik tərkibli bitkilər yandırma yolu ilə məhv edilib. 100 min manat dəyərində saatları oğurlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Hadisə Binəqədi rayonunda baş verib. Oğurluq avtomobildən edilib. Polisə şikayət edən zərər çəkən avtomobilin yan şüşəsindən sındırılaraq saxlanc yerindən 300 manat, arxa oturacağın üzərindən isə 5 ədəd ümumi dəyəri 100 min manat olan qol saatlarının oğurlandığını bildirib. Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri ilə hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş İsmail Məlikov saxlanılıb. Onun Binəqədi rayonunda yerli evinə baxış keçirilərkən oğurladığı saatlar üzərindən isə narkotik vasitə heroin aşkar edilib. Faktla bağlı cinayət işi başlanılıb. 2019-cu ilin noyabr ayında qətl hadisəsi törətməkdə təqsirləndirilən Sərxan Məmmədovun məhkəmələri yekunlaşıb. Biz hadisəni baş verən gündən izləyirik. Cinayət törədilən axşam da biz hadisə yerində idik. Bu günə kimi əlimizdə olan kadrları və cinayətin tam təfərrüatına məhkəmə hökmünün qanuni qüvvəsini almasını gözlədiyimiz üçün yayımlamırdıq. 2019-cu ildə ondan ayrılmaq istəyən sevgilisini qətlə yetirən Sərxan Məmmədov barəsində hökm bu il qanuni qüvvəsini alıb. Qətl hadisəsi 2019-cu ilin noyabrın 28-sində baş verib. 30-35 yaşlarında olan qadın Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 15 ünvanında yerləşən çay evinin qarşısında bıçaqlanıb. O aldığı zərbələrdən hadisə yerində dünyasını dəyişib. Müayinə zamanı qadına ümumilikdə 5 bıçaq zərbəsi vurulduğu məlum olub. Zərbələrdən biri onun ürək nahiyəsinə dəyib. Hadisə baş verən ünvanda Binəqədi polis və prokurorluq əməkdaşları olublar. Qətlə yetirilən qadının 30 yaşlı İsmailova Pərvanə Fərman qızı olduğu müəyyənləşib. Ekspertlər ərazidə müayinə aparıblar. Əl barmaq izləri götürdüb. Nəzarət kameralarına baxış keçirilib. Mərhumun mobil telefonuna baxış zamanı ona hadisədən əvvəl bir nömrədən 6 dəfə zəng gəldiyi müəyyənləşib. Aparılan istintaq tədbirləri ilə Pərvanə İsmailovanın elə həmin şəxs tərəfindən öldürüldüyü müəyyən edilib. İstizlərlə keçirilən əməliyyatla hadisəni törətməkdə şübhəli bilinən 23 yaşlı Məmmədov Sərxan Xanlar oğlu saxlanılıb. Saxlanılan şəxs törətdiyi cinayəti etiraf edərək Pərvanəni qısqanclıq zəminində öldürdüyünü bildirib. Onun sözlərinə görə 6 ay əvvəl çay evində tanış olduğu Pərvanə İsmailova ilə qeyri-rəsmi yaşamağa başlayıb. 6 ay sonra Pərvanə Sərxan Məmmədova ayrılmaq istəməsini bildirib. Sərxan sevgilisinin dostu Cabir Omarovla dostluq etməsindən şübhələnib. Bu səbəbdən də Pərvanə İsmailovanın işlədiyi çay evinə gəlib. Bundan sonra baş verənləri Sərxan Məmmədovun dilindən eşidək. Qızdan oğlan da buradan çıxıb, oğlanla tutmuşam, dirəmişəm ora.
dəmirli şöpüye. Təhqir edici sözler deyildi. Mən də bıçaq çıxartmışam vurmağa. Sən üstündə bıçaq gətirmişdin, yoxsa necə? Əvvəllə üstündə bıçaq gəzdirmişsən? Allah şeytanı əhlə biləsin, buyurun. Yanında duran oğlan, Cabir, sənə qarşı həs müqavimət göstərirdi. Kimlənirsin? Bəli. İsmailova Pərvaniyə xəsarət yetirməkdə məqsədin nə olmuşdur? Amma məqsədim belə idi ki, mən onu vurmaq istəmirəm. Onu vurmaq fikrində deyil. Vurmaq fikrində yoxdur. Hədə qorxu gəlmək istədim. Ondakı təhqir edici sözlər dedi. Ona görə 23 yaşlı Sərxan Məmmədovun əməli cinayət məcəlləsinin qəsdən adam öldürmə və xuliqanlıq maddələri ilə qiymətləndirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Sərxan Məmmədov 18 il müddətinə azadlıqdan məhrum edilib. Belə, bugünlük və bu həftəlik bu qədər. Bizdə ayrılan vaxt başa çatır. Sabah saat 23:00-da İctimai Televiziyanın efirində futbol üzrə Avropa Çempionatı 2020 çərçivəsində İtaliya-Türkiyə oyunu yayımlanacaq. Bu səbəbdən də mən sizinlə gələn həftənin bazar ertəsi saat 23:45-də görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.